Panoroşutsuna Qarabağı. Ermənistanın ikinci prezidenti Robert Kosaryan indiki ölkə rəhbərliyini Qarabağ məsələsindən əlini üzməkdə günahlandırıb. Azadlıq Radiosu Erməni xidmətinin məlumatına görə o bunu dekabrın 27-sində keçirdiyi mətbuat konfransında baş nazir Nikol Paşinyanın 3 gün əvvəl Qarabağ danışıqları ilə bağlı fikirlərinə münasibət bildirərkən deyib. Qarabağ Azərbaycanı durs Qarkaviçəti hamar. Kosaryan qeyd edib ki, əgər baş nazir 2016-cı ildə Qarabağın Azərbaycandan kənarda statusa malik olması üçün nəzəri imkan belə olmadığını deyirsə, deməli bu Ermənistanın mövqeyidir və o deməkdir ki, baş nazir Qarabağın müstəqilliyi ilə bağlı vaxtilə qəbul edilən bəyannaməni şübhə altında qoyur. Kosaryan deyib ki, hakimiyyətin bildirdiyinə görə son Qarabağ savaşından sonra 40 kvadrat kilometrdən artıq ərazi Azərbaycanın nəzarətinə qayıdıb, amma əslində itirilən ərazilər bundan qat-qat böyükdür. Vortex asfuma Azərbaycani lernayn Qarabağı Ermənistanın baş naziri Nikol Paşinyan dekabrın 24-də bildirib ki, ATƏT-in Minsk qrupu həmsədrlərinin 2016-cı il aprel müharibəsindən əvvəl və sonra təklif etdiyi planlarda qeyd edilirdi ki, Dağlıq Qarabağın statusu ilə bağlı qərar BMT Təhlükəsizlik Şurasının səlahiyyətində olan məsələdir. Hansı ki, bu qurum hələ 1993-cü ildə Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi elan edib. Paşinyan qeyd edib ki, danışıqlardan aydın idi ki, Dağlıq Qarabağda həm erməni, həm də azərbaycanlı əhali olacaq və hər birinin kvotası olacaq. Yəni, Dağlıq Qarabağ tam ermənilərin olmayacaq. Qarabağdakı separatçı erməni rejiminin rəhbəri Arayik Arutunyan isə bildirib ki, Qarabağdakı erməni əhalinin adından yalnız oradakı rejimin rəhbərliyi danışa bilər. O, özünün Facebook səhifəsində yazıb ki, Qarabağdakı separatçı erməni rejimi və erməni əhalisi heç vaxt Azərbaycanın daxilində hər hansı statusu qəbul etməyəcəklər. Yerevan, Yeraz, Naxıcıvan, Məğri, Horadiz. Paşinyanın son fikirləri siyasətçilərlə yanaşı ölkə ictimaiyyətində də müzakirə mövzusuna dönüb. Politolog Benyamin Pogasyan isə Azadlıq Radiosunun erməni xidmətinə müsahibəsində Dağlıq Qarabağla bağlı danışıqlar prosesində 2020-ci il noyabrın 10-da imzalanmış sənəddən pis variant olmadığını bildirib. Qeyd edək ki, Azərbaycan 2020-ci ilin payızında 44 günlük müharibə və noyabrın 10-da imzalanmış atəşkəs bəyannaməsindən sonra 30 ilə yaxın erməni qüvvələrinin işğalında olan Qarabağın bir hissəsi və ətraf 7 rayonu öz nəzarətinə qaytarıb.